Salam əziz müəllimlər və şagirdlər. Bugünkü izahımız Mühəndis Sertifikasiya MİQ və liseylərə qəbul imtahanında ən çox istifadə olunan sual nümunəsidir. Sualımız belədir. Sahəsi 64 kvadrat santimetr olan kvadratın hər tərəf üzərində qurulmuş düzülgahının uzunluğu enindən 6 santimetr böyükdür. Alınan fiqurun sahəsi hansı ədədin kubuna bərabər? Bir düzlüyü kvadrat verir və bu kvadratın sahəsi 64'dür deyir. 64 kvadrat santimetredir deyir. Və biz sahə düzlüyünü qeyd etmişdik ki, S bərabər A'nın kvadratı. S'i verir burada bizə 64. 64 bərabərdir A'nın kvadratı. Hansı ədənin kvadratı 64'dür? Biz bunun A bərabərdir 800 olduğunu bilirik. Demək, bizim kvadratımızın tərəfləri 8 imiş. Və sonraki şərtdə qeyd olunur ki, kvadrat üzərində hər tərəf üzərində düzbucaqlar çəkir. Hər tərəf üzərində düzbucaqlar çəkirik bizdə. Və belə bir nəticəmiz var idi ki, biz bayaqları kvadratımızın tərəfinə 8 demişdik. Kvadratımızın tərəfi əgər 8 olacaqsa, sonraki şərtdə deyir ki, uzunluğu enindən 6 cm böyükdür. Demək, uzunluğumuz 8-dən 6 cm böyükdür. Yəni 14 cm imiş. Demək, eni 8, uzunu 14 cm-dir. Gəlin, bir düzbucağın sahəsini tapaq. S bərabərdir A vurub B-dən istifadə edərək 14-ü 8-ə vurub alırıq 112 kvadrat santimetr. Demək, bir düzbucağımızın sahəsi 112 kvadrat santimetrdir. Bu da 112-dir, bu da 112-dir, bu da 112-dir. Yəni, 112-ni vururam 4-ə. 448 kvadrat santimetr olduğunu alıram. Amma tələsirik, çünki bizim kvadratımızın sahəsi də var. S1, üstə gəlsin S2. Axı, burada da düzbucaqlı kvadrat var. Bunlar düzbucaqlı olsalar belə, bu da kvadratdır. Sahələri cəmi tapıram. Yəni, 448 düzbucaqlının sahələrinin cəmi üstə gəlsin. Kvadratın sahəsi, yəni 64. Bu, bizə 512 kvadrat santimetr verir. Və sonda qeyd olunur ki, kubun demək, bu ədəd hansı kubun, demək ki, qurun sahəsi hansı kubu, hansı ədədən kubuna bərabərdir qeyd olunur. 512-dən hansı ədədən kubudur desək, bu bizə verəcək 8.